Mingəçevir şəhərindəyik və fəaliyyətə başlamışıq. Qeyd etmək lazımdır ki, Mingəçevir şəhər icra hakimiyyəti tərəfindən deməli iki qrupun fəaliyyət göstərməsi üçün lazım şərait yaradılmış, mikro avtobus ayrılmış, video foto çəkilişləri aparmaq üçün deməli avadanlıqlarla təmin edilmişdir. İki qrupu tərəfindən hal-hazırki tarixə kimi deməli 34 akt tərtib edilmişdir. Bunun 31-i fərdi yaşayış evlərinin, 3-ü isə nəqliyyat vasitələrinin payına düşdü.